Rəbbimizə şükürlər olsun. Əziz bacı-qardaşlar və əziz dostlar, sizləri İsa Məsin ismi ilə salamlamağa şadam. Sizin hər birinizə ən yaxşı olanı arzulayıram. Kalamdan öyrətmələri davam edirik. Bu gün bizim çox maraqlı mövzumuz olacaq. Başlamamışdan qabaq istəyirəm qısaca sizinlə dua edim. Allah ürəklərimizi yönəltsin. Allah kalamdakı həqiqətləri müləmməsəməyə bizə kömək etsin. Gəlin duaidək. Ucalardan uca olan Rəbbim, biz sənə minnətdarıq. Bu gözəl vaxtda sənin sözünü eşitmə imkanına görə minnətdaram. Qoy sənin sözün bizim ürəklərimizin dərinliklərinə nüfuz etsin. Bizi dəyişdirsin. İsa Məsih ismi ilə tam fərqli etsin. Biz təkçə sözü eşidən deyil, həm də icraçı olaq. İsa Məsih ismi ilə amin. Rəbbə şükürlər olsun. Bu günləri mən necə deyim, çox maraqlı mövzu olacaq. Bu mövzu mənim çox xoşuma gəlir. Mən düşünürəm ki, sizin də xoşunuza gələcək. Mövzu belə adlanır. İnsanların sizinlə necə rəftar etmələrini istəyirsinizsə, Siz də onlarla elə rəftar edin. Məsihin istifadə etdiyi belə sadə mövzudur. Bu sözlərdə çox vacib həyati prinsip var. Kəlamdan oxuyacağımız ilk yer Matdanın müjdəsi 7-ci fəsil 12-ci ayədə yerləşir. İnsanların sizinlə necə rəftar etməsini istəyirsinizsə, siz də onlarla elə rəftar edin. Çünki qanun və peyğəmbərlərin söylədiyi də elə budur. Çox maraqlı və sadə ayədir. Bu ayənin dəriniyi ondan ibarətdir ki, Məsihçi həyatının bütün məğzini açıqlayır. Burada yazılıb: "İnsanların sizinlə necə rəftar etməsini istəyirsinizsə, siz də onlarla elə rəftar edin." İsə burada nə demək istəyirdi? Baxın, insan həyatı necə olur? Biz insanıq, istəyirik insanlar bizimlə yaxşı rəftar etsinlər. Bu keyfiyyət bizim daxilimizdədir. İnsanlar tərəfindən özümüzə qarşı düzgün olmayan rəftar görəndə hiddətlənərik, deyirik: "Niyə bel oldu? Mən bu rəftarı qazanmamışam. Axı mən o insana pis heçinə etməmişəm. Bəs onda o niyə mənimlə belə rəftar edir?" Bu reaksiyə ani olaraq bizim daxili vəziyyətimizi göstərir. Kalan bizə aydın deyir. Bəs biz insanlarla necə rəftar edirik? Burada prinsip yazılır. İnsanların sizinlə necə rəftar etməsini istəyirsinizsə, siz də onlarla elə rəftar edin. Bəlkə ola bilsin biz də insanları belə incidirik. İnsanlara qarşı haqsızcasına yanaşırıq. Bəlkə ola bilsin etdiyimiz hərəkət başqa insanların xoşuna gəlmir. Amma düşünürəm ki, normaldır. Mənə bunu etmək olar. Sonda insanların bizə qarşı bu cür rəftarını görəndə hiddətlənirik. Kalamdakı prinsip belədir. İnsanların sizinlə necə rəftar etməsini istəyirsinizsə, siz onlarla elə rəftar edin. Bilirsizmi, bizim gündəlik həyatımız belədir. Ən sadə bir nümunəni sizə göstərmək istəyirəm. Həyatda nə olur? Şəxsən mən Özümdə nümunə göstərmək istəyirəm. Mən səhər oyanıb avtomobillə harasa gedirəm. Bu zovnada küçələr dardı. Mən belə hadisələrlə çox rastlaşmışam. Avtomobillə gedirsən, yol sənindir. Birdən kimsə sənin yolunu kəsər, çalışır səndən qabaqda getsin. Baxmayaraq ki, tələsməyə heç ehtiyac da yoxdur. Mən dayanıram. Sadəcə başımı aşağı əyərək Salamlaşıram. Sabahınız xeyir deyirəm. İnsanlar da bilmirlər necə reaksiya versinlər. Onlar da başlarını aşağı əyib salamlaşaraq keçirlər. Bilirsinizmi mə, mən nəyə fikir verdim? Bir neçə vaxtdan sonra kimsə mənə yol verir. İnsanların sizinlə necə rəftarla etməsini istəyirsinizsə, Siz də onlarla elə rəftar edin. Bu ruhani qanundur. Məsihin dediyi sözlər elə-belə deyil, bu ruhani qanundur. Həyat qanunudur. Əgər biz istəyiriksə düzgün yaşayışımız olsun, onda öz üzərimizdə işləməliyik. Məsihin bu ayə vasitəsilə bizə demək istədiyini başa düşməliyik. Əvvəlcə bu ayəni öz üzərimizdə aparmalıyıq. Mən insanlara qarşı hiddətən də düzgün rəftar edirəm. Yoxsa yox. Düzgün və yaxşı rəftar edirəm mə? Yoxsa yox. Baxın bura da yazılıb. İnsanların sizinlə necə rəftar etməsini istəyirsinizsə, siz də onlarla elə rəftar edin. Çünki qanun və peyğəmbərlərin söyləyi də elə budur. Bütün peyğəmbərlər bu həqiqətə deyirlər. Qanun da belə deyir. Eləcə də Məsihin qanunu bu haqqda deyir. İnsanların sizinlə necə rəftar etməsini istəyirsinizsə, siz də onlarla elə rəftar edin. Nə az, nə də çox. Biz insanlar və pis rəftar etsək, əkdiyimizi biçəcəyik. Ona görə də bu həyat prinsipində bütün Kəlam öyrətiməsi yerləşir. Baxırsan ki, sadə bir prinsipdir, amma bütün Kəlam öyrətiməsi bu prinsiptən aslıdır. Biz deyə bilərik ki, Kəlam yaxşı bilmək lazımdır, düzgün yaşamaq üçün bir çox ayələri əzbər bilmək lazımdır. Əslində bütün bunlar o qədər də vacib deyil ümumiyyətlə vacib deyil yalnız Məsih dediyi kimi yaşamaq lazımdır. Məsələ Allahla əhd bağlayıb hər şeydən keçərək kilisə üzvü olmaqdan aslı deyil. Düşünürsən ki, artıq nə lazımdırsa etdim. Əslində məqs bundan ibarət deyil. Hər şey etmək olar. Allahla əhd bağlamaq, vəf diz olmaq, kilisə üzvü olmaq. Amma bununla belə ölü insan ola bilərsən. Mərhəmsiz olarsan, egoist olarsan. Belə ola bilərmi? Əlbəttə ola bilər. Bu günləri bir çox insanlar belə pozisiyadadılar. Bu çox təhlükəlidir. Məqs bundan ibarət deyil. Məsələ ondan ibarətdir ki, xilası alaraq başqalarına da ötürmək. Məsihin dediyi kimi yaşamaq vacib olan budur. Məsihin bizə verdiyi lütfün əmər-mənəti itirməyək. Çünki həyat davam edir. Bizlərdən heç kim Məsihin gəlişini nə qədər gözləyəcək bilmir. Bəlkə yer üzərində hələ 20 il, 30 il, 40 il yaşamalıyıq. Bilirsinizmi? Vaxt hər şeyi öz yerinə qoyur. İnsanın yaddaşı qısadır. Allahın mərhəmətini unutmaq xüsusiyyəti var. Biz Məsihə gələndə ilk keçirdiyimiz həyecan Allahın məhəbbətidir. Biz hər kəsə xidmət etmək istəyirdik. Təsəvvür edirsinizmi? Kənardan deyilən sözlərə heç əhəmiyyət vermirdik. Amma müəyyən bir vaxt keçəndən sonra 5 il, 6 il Biz bütün bunları unuturuq. Yavaş-yavaş düşmən bizim yaddaşımızdan hər şeyi silmək istəyir. O deyir sənin həyatında xüsusi nə baş verib ki? Xüsusi heçnə baş verməyib. Biz lazım bildiyimiz kimi hərəkət edə bilərik. Biz çox zaman dünyada etdiyimiz hərəkətləri edirik və bu hərəkətləri kilsədə də edirik və düşünürük ki, bu normaldır. Mənimlə haqsızcasına rəftar ediblər. Deməli mən də elə haqsızcasına rəftar etməliyəm. Mənim ayağımı tapdalayıblar. Mən də onların ayaqlarını tapdalamalıyam. Bilirsinizmi bu hansı prinsipdir? Dişə diş. Orada xüsusi heç bir şey yoxdur. Bu dünyanın prinsipidir. Əgər biz bu səviyyəyə elmişiksə, onda düşünməyə dəyər. Sadəcə özümüzə güzgüdə baxaq. Kələmə müraciət edək. Onda baxıb görəcək ki, Məsih belə şeyləri mühakimə edib. Burada Məsih çox aydın deyir. İnsanların sizinlə necə rəftaar etməsini istəyirsinizsə, siz də onlarla elə rəftaar edin. Gəlin daha bir yerə baxaq. Luka'nın müjdəsi 6-cı fəsil 30-36-cı ayələri oxuyaq. Səndən bir şey diləyən hər kəsə ver və sənin malını aparandan geri istəmə. İnsanların sizinlə necə rəftar etməsini istəyirsinizsə, siz də onlarla elə rəftar edin. Əgər sizi sevənləri sevirsinizsə, Hansı tərifə layiqsiniz? Çünki günahkarlardır, onları sevənləri sevirlər. Əgər sizə yaxşılıq edənlərə yaxşılıq edirsinizsə, hansı tərifə layiqsiniz? Çünki günahkarlardır, elə edirlər. Görürsünüz də, məsih nədir? Məsih burada nöqtənə qoyur. Məsələ ondan ibarət deyil ki, biz yaxşılıq edirik, yoxsa yox. Bəli, insanın daxilində bu keyfiyyət var. O kiməsə yaxşılıq etmək istəyir. Başa düşürsünüzmü? Burada yazılıb. Əgər sizi sevənləri sevirsinizsə, hansı tərifə layiqsiniz? Baxın, bizim ətrafımızda bizi sevən insanlar var. Onlar sizə həmişə kompliment deyirlər. Həmişə xoş sözlər deyirlər. Sən necə də yaxşı adamsan. Biz səni sevirik və hörmət edirik. Biz nə edirik o vaxt? Qarşılıqlı cavab veririk. Necə də yaxşıdır. Sən mənə, mən də sənə. İnsan məni sevir, mən də onu sevirəm. Prinsip etibarı ilə məntiqlidir amma kəlam əsasən burada məntiq yoxdur. Bundan sizə nə fayda? Siz xüsusi nə edirsiniz ki? Məsih bu haqqda deməyi o demədi ki, bizi sevənləri sevməyək. Xeyr. Məsih deyir ki, əsas bu deyil. Yalnız bizi sevənləri sevəndə qanunu icra etmiş olmuruq. Burada Məsih deyir. Əgər sizi sevənləri sevirsinizsə, hansı tərifə layiqsiniz? Çünki günahkarlar da onları sevənləri sevirlər. Bəs fərq nədədir? Bu qanun dünyada işləyir. Başa düşürsünüzmü? Biz başa düşməliyik ki, Məsih daha artığını bizə bildirmək istəyir. Əgər sizə yaxşılıq edənlərə yaxşılıq edirsinizsə, hansı tərifə layiqsiniz? Çünki günahkarlardır, elə edirlər. Bəs məxs nədən ibarətdir? Məsih tamamilə başqa şey nəzərdə tutur. Sizsə düşmənlərinizi sevin, onlara yaxşılıq edin və heç bir şey ummadan borc verin. Onda alacağınız mükafat böyük olacaq və siz haqq təalanın övladları olacaqsınız. Çünki o nankorlara və pis adamlara da xeyirxahdır. Atanız mərhəmətli olduğu kimi, siz də mərhəmətli olun. Məsih burada çox vacib həqiqəti açır. O deyir, düşmənləri sevmək lazımdır. Bizimlə düzgün münasibətdə olmayan insanları sevmək lazımdır. Məhz bundan ibarətdir. Əgər sizi sevənləri sevirsinizsə, burada xüsusi heçinə etmirsiniz. Məsihçi həyatının məğzi, məs bundan ibarətdir. İnsanların sizinlə necə rəftar etməsini istəyirsinizsə, siz də onlarla elə rəftar edin. Əgər yalnız öz yaxınınızı sevsəniz, baxmayaraq ki, bunu etmək lazımdır. Burada da heç bir problem yoxdur. Xüsusi heç bir şey yoxdur. Çünki siz bir dam altında yaşayırsınız. Bəlkə siz öz övladlarınızı sevirsiniz. Bəli, insan gərək öz övladlarını sefsin. Onların bizim həyatımızda yeri var. Əgər biz qlobal düşünsək, görəcəyik ki, Ancaq sevgidiklərimizə qarşılıq veririk. Kimlər bizə yaxşı sözlər deyirlər, kimlər bizə yaxşılıq arzulayırlar. Biz də onlara qarşılıqlı cavab veririk. Amma bizə qarşı pis danışan, ünvanımıza pis sözlər deyən insanlar ilə araslaşanda biz onları necə qarşılayırıq? Biz onlarla artıq ünsiyyətdə olmuruq. Onlar haqqında eşitmək belə istəmirik. Biz onları sanki siyahıdan silərik. Düşünürük ki, o insanlar bizim diqqətimizə layiq deyil. Biz dərk etmədən tamamilə düzgün olmayan bir pozisiyada oluruq. Bilirsinizmi, bu ayənin çox dərin mənası var. Bu ayəni çox araşdırmaq olar. Mən düşünürəm ki, Bizim o qədər də vaxtımız olmaz. Lakin biz vacib olanı başa düşməliyik. Gəlin yenə də Luka'nın müjdəsi 6-cı fəsil 30-cu ayəsini oxuyaq. Səndən bir şey diləyən hər kəsə ver və sənin malını aparandan geri istəmə. Bu nə deməkdir? Çox zaman mənə belə suallar verirlər. Ardıcıl olaraq hər kəsə bunu etmək lazımdır. Mən deyirəm, yox. Düşünə bilərsən ki, bu qəddarlıqdır, düz deyil. Çünki Məsih bizi mərhəmət etməyə çağırıb. Bəli, Məsih bizi mərhəmət etməyə çağırıb. Amma müdrüklik olmadan edilən mərhəmət xaos gətirir. Biz diqqətli və ehtiyatlı olmalıyıq. Burada həqiqətən də ehtiyacı olan insanlardan söhbət gedir. Amma biz tənbəllik və fəaliyyətsizliyi genişləndirməməliyik. Başa düşürsünüzmü? Bunların arasında böyük fərq var. Bir var biz insana köməklik etməklə, tənbəlliyi və fəaliyyətsizliyi yayırıq. Bir də var ki, insanın həqiqətən də ehtiyacı var. Biz bu şeyləri hesaba almalıyıq. Bizdə belə hallar çox olub. İnsanlar imamlardan sadəcə istifadə edirlər. Çünki onlar bilirlər ki, imamlar cavabsız qoymayacaqlar. Ona görə də növbəti müştəri kimi daima pul diləyirlər. Bizdə kissədə belə adamlar vardı. O insanı məsiyyə yaxınlaşdırmaq istəyirsən. Amma baxıb görürsən ki, o insana xoşuna gəlmir. Çünki o Məsihin ardınca getmək istəmir. Onun yalnız məşğul olduğu iş xoşuna gəlir. O heç nəyi dəyişmək istəmir. Onun fikrincə yaxşısı budur, diləsin. Baxmayaraq ki, sağlam oğlandır, tam olaraq nəsə edə bilər. Amma düşünür ki, O işmännlik deyil. Mən yaxşısı budur əl açım, diləyim ki, mənə versinlər. Mən belə insanlara qarşıyam. Bu tip insanlara köməklik etməyə qarşıyam, çünki bu insanlar sağlamdılar, tam gücdə işləməyə imkanları var. Əgər yaşlı olsaydı, zəifləmiş, gücünü itirmiş, əlil, onda bu başqa məsələdir. Biz görürük ki, o insanlar əziyyət çəkirlər, ehtiyacları var. Belə insanlara biz mütləq köməklik etməliyik. Mübahisə olmadan mütləq köməklik olunmalıdır. Bu çox vacibdir. 31-ci ayədə deyilir: "İnsanların sizinlə necə rəftar etməsini istəyirsinizsə, siz də onlarla elə rəftar edin." Bu ayələri qızıl qayda kimi qeyd etmək olar. Bu haqqda Musanın qanunu da öyrədir. Levit 19-cu fəslin 18-ci ayədə yazılıb. Siz sonra bu yeri oxuya bilərsiniz. Qanun da bu haqqda deyir. 32-ci ayədə nə deyilir? Əgər sizi sevənləri sevirsinizsə, hansı tərəfə layiqsiniz? Çünki günahkarlar da onları sevənləri sevirlər. İsa bizə hələ günahkar olarkən sevdi. Bu haqqda Roma 5-ci fəsil 8-ci ayədə yazılıb. Biz də çətin sevə biləcəyimiz insanlara qarşı belə rəftər etməliyik. Kimi sevmək çətindirsə, bilirsiniz mənim insanlar var ki, onları sevmək bizim üçün çətindir. Çünki bizim müxtəlif səbəblərimiz var. Xaraktercə uyğun deyilik. Onlar hər şeyi tərssin edirlər. Bəzən kilsədə, rəhbərlər arasında da belə şeylər olur. Pastorun dediyi insanın xoşuna gəlmir, deyir, "Yox. Mən bu insana razılığa gəlməyəcəm. Ona qulaq asmayacağam." Müxtəlif vəziyyətlər ola bilər. Mən sizə çox vacib bir həqiqəti demək istəyirəm. Biz necə dedik, qanun da bu haqqda bizi öyrədir. Bizi sevməyənləri sevmək möminlikdir. Sizi sevməyənləri sevmək möminlikdir. Sir burada gizlənir. Əsl imanlı belə olmalıdır. Kimlər pisliyə pisliklə cavab vermirlər, pisliyə yaxşılıqla cavab verirlər. Təsəvvür edirsinizmi? Sir burada gizlənir. Sənə nəsə düzgün olmayan hərəkət ediblər. Sən də o insanla ünsiyyəti kəsirsən Burada xüsusilə heç nə yoxdur. Dünyada da belə hərəkət edirlər. Amma Kəlam bizi belə şeylərə öyrətmir. Kəlam öyrədir ki, biz düşmənlərimizi sevək. Düşmən bizim düşündüyümüzdən artıqdır. Kimsə də bizim düşmənimiz yoxdur. Dünyada bizim düşmənimiz yoxdur. Bəlkə elə insanlar var ki, onlarla ünsiyyətdə olmaq istəmirsən amma düşmənimiz dəqiq yoxdur. Şəxsən mənim düşmənim yoxdur. Kimin düşmən adlandırmaq olar? Sən və o insan arasında nəsə baş verməlidir ki, onu özünə düşmən adlandırasan. Başa düşürsünüzmü? Ama Kəlam deyir ki, sevin. Sevmək o deməkdir ki, o insana xidmət etmək. O insanlara görə dua etmək. Burada yazılan kimi. Əgər sizi sevənləri sevirsinizsə, hansı tərifə layiqsiniz? Yalnız səni sevənləri yaxşılıq edirsənsə, onda heç bir tərifə layiq değilsən. Baxaq görək 33-cü ayədə nə deyilir. Əgər sizə yaxşılıq edənlərə yaxşılıq edirsinizsə, hansı tərifə layiqsiniz? Çünki günahkarlar da elə edirlər. İnsan yaxşılığa yaxşılıqla, pisliyə də pisliklə yanaşmağı öyrəşib. Şeytan yaxşılığa qarşı pislik edir. Allah isə pisliyə qarşı yaxşılıq edir. Öz ardıcıllarına da belə etməyi tapşırır. Əsl imanlıların Körklü fərqi bundan ibarətdir. Biz pisliyə yaxşılıqla cavab vermək bacarığına malikik. Budur bizi fərqləndirən cəhət. Başa düşürsünüzmü? Ona görə də bu çox vacibdir. Əziz bacı-qardaşlar və əziz dostlar. Çalışacağam kəlamdan sizə bir neçə yeri göstərəm. Matdanın müjdəsi 5-ci fəsil 43-48-ci ayələri oxuyaq. Məsihin dağ üstü vəzidir. Burada nə haqqda deyilir? Qonşunu sev və düşməninin nifrət et. Dildiyini eşitmisiniz. Mən sizə, sizə deyirəm ki, düşmənlərinizi sevin. Sizi təqib edənlər üçün dua edin. Məsih bizi təqib edənləri sevməyə çağırır bizi təqib edənlər üçün dua edək. bizi təqib edənlərə yaxşılıq edək. Başa düşürsünüzmü? Məhz bundan ibarətdir. Ona görə də məsih deyir. Qonşunu sev və düşməninə nifrət et deyildiyini eşitmisinizmi? Bəli, eşitmişik. Mən sizə deyirəm ki, düşmənlərinizi sevin. Sizi təqib edənlər üçün dua edin. Təsəvvür edirsinizmi? İnsanlar sizi lənətleyir. Üzünüzə dalınızca pis sözlər deyir. Siz isə onlar üçün dua edirsiniz. Atamız belə öyrətdi bizə. Kamilliyə çatmağa səy göstərin. Nə zaman insan onu incidənlər üçün dua etmə qabiliyyətinə malikdir. Bu çox çətindir yalnız həqiqi və ilahi məhəbbət bunu etməyə bacarıqlıdır. Əgər sizdə bu məhəbbət yoxdursa, onda onu etməyə qadir olmayacaqsınız. Çünki məcbur etmək olmur. Mümkün deyil. Rəbi şəkillər olsun. Gəlin daha bir yerə baxaq. Bu çox maraqlı yerdir. Mənim çox xoşuma gəlir. Maddanın müjdəsidir. 18-ci fəsil, 23-cü ayə. Yəqin ki, siz bu yerləri oxumusunuz. Mərhəmətli ağa və insafsız qul məsələsi. Gələk 23-cü ayədən oxuyaq. Ona görə də səmavi paçahlıq öz qulları ilə hesablaşmaq istəyən bir paçaha bənzəyir. Hesablaşmağa başladığı zaman onun yanına On min talant borcu olan biri gətirildi. Amma onun ödəməyə bir şeyi olmadığı üçün ağası əmr etdi ki, özü arvadı, uşaqları və bütün malı satılaraq borcunu ödəsin. Elə bu vaxt qul yerə qapanıb ona səcdə edərək dedi: "Səbir et, mən hamısını ödəyərəm." Ağasının o qula rəhmi gəldi, onu buraxdı və borcunu bağışladı. Gəlin burada dayanaq. Belə maraqlı bir hadisədir. Bir qul öz ağasına 10 min talant borclu idi. Bu böyük bir məbləğdir. Bəlkə siz hamınız başa düşürsünüz ki, ağa Allahdır. Qul da əlbəttə ki mənəm ya da sizsiniz, fərqi yoxdur. Hər biriniz Məsəli özünüzə aid edin. Bu məsəl bizə aiddir. Düşünməyin ki, Məsih bu məsəli kiməsə aid edərək deyib. Tarixi bir faktdır. Xeyr, bu belə deyil. Bu məsəl bizə aiddir. Bizimlə yaşayır. Biz də bu məsəli yaşadacağıq. Bu məsəldən dərs almayana qədər Allah bizi öz yolunda aparmayacaq. Çox mürəkkəb bir haldır. Baxın, burada deyilir ki, ona görə də səmavi padşahlıq öz qulları ilə hesablaşmaq istəyən bir padşaha bənzəyir. Hesablaşmağa başladığı zaman onun yanına 10 min talent borcu olan biri gətirildi. Əziz paçı qardaşlar və əziz dostlar, bizlərdən hər birimizin Allah'a böyük borcu var. Yəqin ki siz mənimlə razılaşacaqsınız. Bizlərdən hər birinin Allah qarşısında böyük borcu var. Dəsnəbaş verdi. Ağa deyəndə ki, sən mənə pulu qaytarmalısan, qul deyir ki, o qədər pulum yoxdur. Onda ağa deyir, bütün malını sat, sənin nəyin var? Arvadın uşaqları var. Onları sat və mənim borcumu qaytar. Onda qul nə etdi? Ayaqlarına qapanıb yalvarmağa başladı. Ağası sonra nə etdi? Elə bu vaxt qul yerə qapanıb ona səcdə edərək dedi: "Səbr et. Mən hamısını ödəyəcəyəm." Ağasının oquna rəhmi gəldi. Onu buraxdı və borcunu bağışladı. Onu buraxdı və borcunu bağışladı. Sən artıq mənə borçlu değilsən. Mən səni bağışlıyıram və buraxıram. Mənə olan böyük borcunu bağışlıyıram. Bir dəfə 99-cu ildə mənim həyatımda bu məsələnin rolu böyük oldu. Nə vaxt Məsih məni bağışladı, mən başa düşdüm ki, həqiqətən də mənim günahlarım bağışlandı. O qonaqlar məni öldürüb məhf etməli idilər. Çünki mənim üzərimdə o qədər yük vardı ki, Məsih hesabların hamısını məndən götürdü. Borcu mənə bağışladı. Təsəvvür edirsəzmi? Və məni buraxdı. İndi bu hadisənin ikinci yarısına baxaq. 10 min talant borcu bağışlanan insan yenidən belə bir vəziyyətə düşür. İndi artıq kimsə ona 100 dinar borçludur. Elə də böyük bir məbləğ deyil. İndi o pulları manata çevirməyəcək. 100 dinar 10 min tənalla müqayisədə bir damladır. Təsəvvür edirsinizmi? Bəs bu insana nə baş verdi? Oxumağa davam edək. Amma o oğul kənara çıxıb ona 100 dinar borclu olan bir yoldaşını tapdı. Onu yaxaladı və borcunu ödə deyərək boğmağa başladım. Həmin addım səs təkrarlanır. Ona 100 dinar borcu olan biri var. Qol onu yaxaladı. O onun yoldaşı idi. Boğmağa başlayaraq dedi: "Borcunu ödə." Yoldaşı yerə qapanıb ona səbr etdi. Borcunu ödəyəcəyəm deyə yalvardı. O is istəmədi. Gedib borcunu ödəyənə qədər onu zindana saldırdı. Maraqlıdır da. Səni bağışlayıb buraxıblar. Sən isə bağışlaya bilmirsən. Eləcə də bizim həyatımızda belə şeylər çox tez-tez olur. Allah bizi bağışlayır. Biz isə çox vaxt kiməsə nə isə bağışlaya bilmirik. Təkçi hansısa hərəkətdir deyil. Həyatda çox vəziyyətlər olur. Biz də bağışlaya bilmirik. Biz insanı boğmağa belə hazırıq. Tək ki, insan bizi qaytarsın. Tamamilə başa düşə bilmirik ki, bizə nəyin bahasına gələ bilər. Bilirsinizmi, kilsədə mən müxtəlif vəziyyətlərlə rastlaşmışam. Qardaşlar arasında pul borcu vardı. Qaytarmaq lazım olanda böyük müzakirə səbəb oldu. Onlar hətta diqqət etmədilər ki, nə ola bilər. Ancaq öz istəklərinə nail olmağa çalışırdılar. Təki borcu qaytarsınlar. Düşünmədilər ki, insan belə şeylərdən büdrəyə bilər. Yıxıla bilər. Allah bu vəziyyətlə səni yoxlayır. Nə vaxt sən sınaqdan keçməlisən. Bu pulu itirməlisən. Bu sənin sınağındır. Sən ondan keçməlisən. Çoxları belə şeylərə başa düşmürlər. Nəticədə insanlar imanda sınırlar. Əsas ayəni dərk etmirlər. İnsanların sizinlə necə rəftar etməsini istəyirsinizsə, siz də onlarla elə rəftar edin. Sən kimisə mühakimə edəndə bilki vaxt gələdi, gələcək, kimsə səni mühakimə edəcək. Nə vaxt sən bu vəziyyətə düşəcəksən? Nə vaxt sənin həyatın başqa insanlardan asıl olacaq? Sən hər zaman bu haqda düşünməlisən. İnsanların sizinlə necə rəftar etməsini istəyirsinizsə, siz də onlarla elə rəftar edin. Məhz bundan ibarətdir. Həqiqətin məğzi ondan ibarətdir ki, biz mərhəmətli olmalıyıq, bağışlamalıyıq. Hətta əgər sənə indi ağrı olsa da, yenə də bağışla. Bağışlamaq daha yaxşıdır. Nəyin ki, pisliyə pisliklə cavab vermək. Çünki bu sənin həyatına yaxşı heçnə gətirməyəcək. Biz görürük ki, bu insanla nə baş verir. O bu insanı zindana salır. Vəziyyət ağasına çatdırılır. Sənin mərhəmət etdiyin qul yoldaşını tutdu. Ona olan qəpi quruş borcunu bağışlamadı. Onu zindana saldı. Gəlin mətnə oxumağa davam edək. Yoldaşı yerə qapanıb ona səbr et, borcunu ödəyəcəm deyə yalvardı. O isə istəmədi. Gedib borcunu ödəyənə qədər onu zindana saldırdı. Ağanın digər qulları baş verən hadisəni görəndə çox kədərləndilər. Və gedib bütün olanı ağalarına nəql etdilər onda ağa oğlu yanına çağıırıb dedi: "Ey pisqul, bütün o borcu sənə bağışladım. Çünki mənə yalvardın. Mən sənə mərhəmət etdiyim kimi, sən də yoldaşına mərhəmət etməli değildinmi?" Ağası qəzəblənib, bütün borcunu ödeyənə qədər onu işgəncə verənlərə təslim etdi. Hər biriniz qardaşlarınızı ürəkdən bağışlamasanız, səmavi ata da sizə elə edər. Görün ona nə deyir? Episkul. Maraqlı bir vəziyyətdir. Səmavi ata insafsız qula necə hesablaşır? Onu borcu qaytarana qədər zindana atır. Təsəvvür edirsinizmi? Başqalarını bağışlamayanda Allah da bizim bağışlanmağımızı sıfıra endirir. Bir də oxuyuram. Başqalarını bağışlamayanda Allah da bizim bağışlamağımızı sıfıra endirir. Biz bağışlamaqdan imtina edəndə Allah da bizim bağışlamağımızı sıfıra endirir. Ayə bu haqda deyir. Bilirsinizmi, Allah hər şeyi görür və bilir. Gizli heç nə yoxdur ki, Allah bilməsin. Allah bizim münasibətimizi görür. Nə üçün insanlar qəribə vəziyyətlərə düşürlər? Çünki onların həyatında nəsə dəyişilib. Onlar kəlamı əsasən yaşamırlar təh bağışlamırlar. Bu vaxta kimi necə yaşayırdılarsa, elə də yaşamağa davam edirlər. Dünyəvi yaşayışı, məsəhcçi həyatına gətirirlər. Dişə diş. Sən mənə pislik etdin, mən də sənə edəcəm. Sən mənə yaxşılıq etdin, mən də sənə edəcəm. Amma bu məsəhcçi prinsipi deyil. Məsihin dediyi prinsip deyil. Bu şeytanın təyin etdiyi dünyəvi prinsipdir. Burada yaxşı heçnə yoxdur. Tam dünyəvi prinsipdir. Ona görə də Kəlam bizə aydın deyir. İnsanların sizinlə necə rəftər etməsini istəyirsinizsə, siz də onlarla elə rəftər edin. Məsəl bizə aydın göstərir ki, bağışlamağı bacarmayan qulla nə baş verir. O öz yoldaşını belə bağışlamadı. Ona görə də Allahın bağışlamadığını sıfı endirdi. Əziz bacı və qardaşlar. Əziz dostlar. Bizim həyatımızla da belə baş verir. Mən sizin hər birinizi İsa Məsinin ismi ilə xeyr dualandırıram. Qoş sizin həyatınızda hər şey başqacır olsun. Ən vacib olan mənbəyim Kəlama müraciət edin. Mən əminəm ki, bu söz bizi qoruyub, müdafiə edəcək. Əgər biz orada yazılanları düzgün başa düşsək, Mən sizi xeyir-dualandırıram. Sağlıqla qalın. Qoy Allah sizə xeyir-dua versin. Görüşənədək. Amin.